Bəli, İzzəddin Həsənoğlu, çünki ana dilində ilk qəzəl ona məxsus olduğu üçün biz götürürük bunu. Yaxşı olar. Kimlər burada? Rəvan, sənlə danışaq biz vəzinlərdən. Azərbaycan ədəbiyyatında hansı vəzinlər var? 3 dənə vəzin var. Heyca, əruz, bir də sərbəst vəzin. Heyca vəzin milli vəzindir, barmaq vəzində deyilir. Burada 11 dənə heyca olmalıdır, əsas şərti budur. Əruz vəzində burada uzun və qısa saitlərin izləməsi əsas götürülür. Sərbəst vəzində də heyca vəzinin təsiri burada duyulur. Və sərbəst vəzində Rəsul Rıza daha geniş istifadə etmişdim. İlk dəfə Azərbaycan ədəbiyyatını o gətirmişdi. Gəlin də bunu bir-bir xırdalayaq. Deməli, Azərbaycan ədəbiyyatında rəvan ən qədim vəzin hansı oldu? Heyca vəzni. Heyca vəzni. Heyca vəzni başqa cür necə vəzin adlanır? Barmaq vəzni, milli vəzni. Bəli, heyca vəznindəki şeirlər deri heyca üzərində qurulur. Burada minimum və maksimum heycaların sayı necə ola bilər? 11 heyca minimum götürülür. Yox, minimum 2, mənim 2 dedim. Minimum 2 ola bilər. Məsələn, sizə fərq nümunə deyə bilərsən 2 heycalı heyca vəzninin. Heyca. 103, 1, 1. Məsələn, atalar sözlərdə deyə bilərik burada. 103, 1, 1. Ən qədim vəzni, əruz vəzni götürmürük. Axı, o vəzirlər, satınlar vəzində yazılırdı. Ədəbiyyatımız üçün ən qədim vəzin və heyca vəzni hesab olunur. Niyə ən qədim vəzin hesab olunur? Dədələ Qorqud heyca vəzni. Bir də Avestada heyca vəzni. Əsasən Avestadan götürürük ki, çünki orada yazılanlar heyca vəzinlədir. Çünki əsasən demək olar ki, heycalar sahib bərabərdir. Kitablar əsaslanmaya əsasən Avestadan verir. Dədə Qorqud da əvvəl Tofiq Hacıyevin araşdırmasına əsasən, qorquşunaslara əsasən getdi o dövrə çıxdı. Məsəl üçün, bizim abituriyent olduğumuz dövrdə uşaqlar, Dədə Qorqudun tarixi 13-cü əsrə qədər əsaslandırıla bilmirdi, 6-7-ci əsr. Elmi əsaslarla, İslam dilinə əlaqələnməsi baxımından gəldi ora qədər, yəni 7-ci əsr. O səbəbdən də biz götürürük heyca vəzin. Bəs fərz edək, Azərbaycan ədəbiyyatında əruzun ilk nümunəsi kimin yaradıcılığında götürürük? Əruz vəzni əsasən 8-ci əsrdə Xəlil ibn Əhməd tərəfindən sistemləşdirilmişdir. Elm aləminə 19 bəhri məlumdur, lakin o 15-ni sistemləşdirilmişdir. Azərbaycanda isə əsasən 11 bəhri götürülmüşdür. İlk dəfə Azərbaycan ədəbiyyatında əruzda yazan kim olub? İlk dəfə Qatrandan götürürük. Bəs ədəbiyyatımızda əsərləri keçmişik, müəllifləri keçmişik, uşaqlar. Yalnız əruz vəzində yazanlar kimlərdir? Zamir. Füzuli, Nəsimi. Məhəmməd Füzuli idi. Nəsimin özü idi. Qani, Qatran Təbrizi. Xətaiyyə, belə Həsən o Xətaiyyə qədər olanlar. Yox, Xətaiyyə şeydir, heca vəzində yazıb. Deməli, ilk dəfə heycanı götürürük Xaqani ilə. Xaqaniyə qədər olanları yalnız əruzda biz götürürük. Əruz demiş. Əruzun o zaman bəhirlərinə keçək. İlahə, əruzun bəhirləri. Ümumiyyətlə, əruz sözünü hansı dildən alınıb? Mənası, hərfi mənası nə deməkdir? Ümid əruz sözü biz ərəblərdən, ərəblərə məxsus sözdür. Onu da bayaqdır ki, Xəlil ibn Əhməd sistemləşdirmişdi. Əslində 15-in sistemləşdirmə, bizə 19 bəhri mövcuddur əruz vəzinin. Xəfif var. Ya belə desək, evə vurulan dirək deməkdir. Evin ortasına vurulan dirək. Bəli, evin ortasına vurulan dirək deməkdir. Ola bilər, amma mən MHŞ-dən oxumuşam. Orada yəni görməmişdim də, ola bilər ki, mən oradan oxumuşam. Yoxdur, orada hər şey mənasıdır. Hə, deməli, xəfif bəhridir, rəməl bəhridir, rəcəzdir, bir bunlardır bəhri olaraq. Onların hamısının açıqlaması var. Məsələn, həzəc bəhri xoşa gələn avaz, səs deməkdir.
Məsələn, Həcəc bəhrində deyə bilərik ki, Leyli Məcnundur, Həcəcdədir. Sonra Şah İsmail Xətainin Bəhnaməsini deyə bilərik. Sonra Mirzə Əkbər Sabirin Əkinçidir. Bunları misal çəkə bilərik. Digərlərini sayım. Rəməl də deyək. Bəli. Rəməl də biz bunu dəvənin yeşinə də oxşadırıq. Dəvə necə belə ləngələnə-ləngələnə gedir. Yəni ləngələnmə belə deyək də nətər deyək, sabit formada olmayan bir şey anlamına gəlir. Bu bəhirdə yazılan əsərlərdən biri də söz qəzəlidir məsələn Füzulinin. Sonra hansını deyə bilərəm? Ağrımaz var idi. Hə, ağrımaz da deyə bilərik. Məsələn. Zəhra, xəfif bəhri nə deməkdir? Xəfif. Yüngül incə bir bəhirdir. Məsələn, bu bəhrəm Qafqaz müsəlmanı kitab var idi. Kimindi Zəhra? Kimin əsərdir Qafqaz müsəlmanı kitab? Şirvani. Şirvani. Səbinəm, Qafqaz müsəlmanlarına kitab satirik əsərdir. Mən necə? Qafqaz müsəlmanlarına kitab satirik əsərdir. Tənqididir. Bəli, müəllim, satirikdir. Satirikdir uşaqlar, yadınıza salın. Biz onu satirik götürə bilməzdik. Çünki elm adamlarını elmin yolunu axtarmağa çağırırdı. Yəni, biz... Promoy tənqid hədəfləri belə desə yox idi da. Yəni o elmə insanları elmə səsləyirdi. Deməli səfək belə əsərləri konkret hansı mövzuya aid edirik? Elmi fəlsəfi yoxsa maarifçi? Maarifçi sıxdaydı. Maarif şeydə idi. Daha məntiqlidir. Yəni bəli, düzdür. Yaxşı Xəlil, Əruzun hansı bəhirləri qaldı sayılmayan? Müctəs bəhri qaldı. Müctəs ədəbiyyatımızda yazılan Cəfər Cabbarlının ana şeiridir. Müctəs bəhri də başqa bəhirdən deyirlər, yəni kəsilib yaranıb, yəni kəsilmiş, kökündən qoparılmış deməkdir. Deyirlər xəfif bəhrindən yaranıb Müctəs bəhri. Müctəs nə deməkdir? Qoparılmış, ağacın kökündən qoparılmış deyil. Bəs Münsərih nədir? Münsərih axıcı. Onları danışım mən. Danış, doğru. Deməli, Münsərih axıcı deməkdir, öz rəvanlığı elədir. Buna da misal İmam Əddin Nəsiminin Yanaram şeiri idi. Ondan sonra Rəcəz bəhri var idi. Rəcəzdə də deməli yazılmışdı, bu da Nəsimidən idi. Nəsimin orada özünün ölməsi idi. Ondan sonra bir dənəsi qaldı. Bir hansı idi? Bir dəqiqə. Müstəc, Müsəhir. Müsəhir. Müsəhir, Səri. Hə, bir də Səri bəhri qaldı. Səri bəhri isə belə desək tez-tez deməkdir, cəhd-cəhddir. Buna da Nizami Gəncəvinin Sirlər xəzinəsindən misal göstərmək olar. Heca vəzinini oxuyur Səri bəhri. Bəli, dili çox rahatdır, səri çox axıcıdır. Yəni, birinci misra deyəndə elə ikinci misra deyəndə... O da Nizami Gəncəvinin Sirlər xəzinəsindəndir. Deyə bilərik, yaxşı uşaqlar. Sərbəst şeirdə zamir, əruz və heycanın tələblərini dedik. Sərbəst şeirin elə söz yığını kimi götürməli, yoxsa onun xüsusi bir tələbi olmalıdır? Ahəng gözlənilməli də orada. Bir də... Belə qafiyyə çarpaz və dalbada olmalıdır. Ritim vahəng gözlənilməlidir uşaqlar. Ritim vahəng. Keçən dərs dedik. Nə dedik Fidan? Dedik ki, qoşmanın növü olan değişmə, yəni bağlama. Burada əsas değişən tərəflərdə hansı qaydaya riayət olunmalıdır? Qayda idi ki, mövzuları olmalı idi. Sözlərin bu mövzuya uyğun olaraq seçilməsi idi. Burada da müəyyən bir ahəngdarlığın olmasına da fikir verilməli idi. Sonra... Orada konkret olaraq nə dedik? Məzmun, qafiyə və rədif. Bəli. Giriş yerdə isə əsas nəyi vurguluyuruq? İki əsas məqamı vurguluyuruq. Nə idi o? Ritim. Ritim və ahəng.
Ritim var. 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 Ay, sağ ol. Ritim var. Ahəng nə deməkdir? Ahəngdarlıq öz, demək, səslərin bir-birini izləməsinə deyirdik də, eyni səslərin ahəngdə bir-birini izləməsi. Eyni ölçülü səslərin bir-birini izləməsi ahəngdir. Bəs ritim nə ola bilər? Ritim vəzin, yox, o ölçülü vəzin. Ahəngdə ritim elə eyni mənalı daşıyır. Ritim ahəng üzərində demək ki, əsas olaraq deyə bilərik, düzdür. Yaxşı, vəzinləri dedik. Uşaqlar, keçək bədii əsərlərdə gülüşə, gülüş, ülkər. Nədir gülüş ümumiyyətlə? Bədii ədəbiyyatda gülüşün hansı növləri var? Buradasınız ülkər. Xəlil, sənlə gedək o zaman. Müəllim, gülüşün iki növ var, satirada bir də yumor. Bir də ən yüksəyi var, sarkazm. Ay, sağ ol. Sarkazm daha çox hansı əsərlərdə olur? Sarkazm hansı əsərlərdə? Bəli, Molla Nəsrəddin jurnalında yazılan əsərlərdə də sarkazm yüksəyi var. Yəni, satirik əsərlərdə daha çox sarkazm ola bilər. Yəni, gülüşün daha kəskin forması kimi deyə bilərik. Gəlin, belə satira demişkən, satirik gülüşdən danışaq. Rəvan, Azərbaycan ədəbiyyatında satiranın banisi kimdir? Qasım Bəy Zakirlən, Baba Bəy Şakir. Bir də Nadim Sərdən. Bizə baxış Nadimdir, deyə bilərik. Satirik əsərlər yazı ədəbiyyata aiddir, yoxsa şifayə ədəbiyyata aiddir daha çox? Yazılır. Yazılır. Çünki satira tənqid olduğu üçün onu müəllif tənqid əsasında gedir. Satirik əsərlər əruzda yazılır, heycada yazılır. Əruzda. Əruzda. Bəli, hər ikisində yazıla bilər. Orada çünki biz deyik heyca vəzinə Qasım Bəzdakir, Baba Bəy Şakir, Nadim, əruzda isə Seyid Əzim Şifrəni qədərmişdir. Bəli, əlaqələndirmə əla. Bəli, uşaqlar, o zaman satirik əsərlər. Yaxşı, bəs əruzda satiranı kim yazır? Mirzələşmir Sabir. Ha, bir, bəli, Sabiri deyə bilərik. Yaxşı, satiranın banisini dedik. Bəs Şəfəq, satirik ədəbi məktəbi yaradan kimdir bizdə? Cəlil Məhəmməd Quluzadə. Mirzələşmir Sabir. Sabir, Sabiriniz ədəb məktəb yaratmasının Şəfəq nə deyidi? Sabirin ədəbi məktəbi yaratmasının. Niyə satir ədəb məktəb yeri? Niyə satirik ədəb məktəb? Satirik ədəbi məktəb düzdür. Molla Nəsrəddini deyirik. Molla Nəsrəddin də satirik əsas tənqid hədəfi idi. Onun daxilində Sabir. Amma Sabirdə satiranın maksimum, yəni ən yüksək pilləyə çatmasının səbəbi nə idi? Niyə Zakir yaradıb Zakiri demirik? Realizm oldu. Nəyə görə? Satir onsuz da realist üzərində qurulur. Daha çox satirik üslubda yazdığına görə. Yani Sabir xalqın içindəydi də, yəni onun ən çox əsərləri satiradan ibarət idi də, demək olar yaradıcılıq. Yox, məsələ o deyil, uşaqlar. Məsələ budur ki, Sabirin satiraları nədən fərqlənir? Tipi öz dili ilə danışdırıb ifşa edirdi. Ən yüksək pikəsi. Ha, əkib şeylə bəzi pikəsi ilə ifşadan. Bütün yaradıcılığı üçün tipi öz dili ilə danışdırıb. Bəli, ifşa etməsi biz deyə o da onun bilgimiz deyildi, bəli. Zəhra ədəbiyyatımızda hansı satirik əsər tərənnüm üzərində qurulmuşdur? Qafqaz zamanı. Satirə tərənnüm ola bilər ki, amma. Deyil, ola bilməz. Yox. Heç bir. Elə bir şey yoxdur, mümkün deyil. Satirə ilə tərənnüm sözü yanaşı gəlməz. Bu qədər bəsit deyirik bəli. Yaxşı, yeri gəlmişkən satirik gülüş dedik. Gəlin Molla Nəsrəddin də yada salaq, çünki əsas orada o gülüşdən idi. Xəlil, Molla Nəsrəddinçilərin satirik gülüşün əsas olduğu hansı janrları ədəbiyyata gətirmişdilər? Felyaton janrı. Mən bir dənə oxuyuram. Bir dənə komediya deyə bilərik. Ola bilər, bəli. Komediya da vardı, taziyana da vardı. Bir də satirik gülüşün əsasında duran hansı ədəbi janr var? Məzun dram. Təmsil. Təmsil, bəli. Mütləq satirik gülüş orada olmalıdır. Yəni, alegoriya ilə bərabər, onu keçən dərs danışdıq, məncə sizlə danışdıq ki, alegoriya ilə əsasında nə durur?
satira dayanırsa, bu artıq təmsildir. Bəs fərzala, bütün alleqorik əsərlər təmsildir? Mən bütün alleqorik əsərlər xeyir, təmsil sayılabilməz. Nə deməkdir təmsil, fərzala? Mən təmsil, yəni heyvanların danışdırılara, insanlara müəyyən fikir və ideya çatdırılır. Ay, sağ ol, çatdırılır. Ən çox müdrik fikirlər ifadə edir. Hansı ədəb növə məxsusdur? Fərzala, bu təmsil? Təmsil? Epik növə. Epik növün ən kiçik həcimli janrıdır. Alleqoriya üzərində qurulur. Bəs alleqoriya olub da satira olmasa, o təmsil ola bilər? Alleqoriya olub satira olmasa, ola bilər. Elə bir nümunə var ədəbiyyatımızda? Yox. Var, doğru. Mən sual başa düşmədim, mən et. Yəni, sual belə sualıdır. Alleqoriya var, amma satira yoxdur. Təmsil ola bilər? Mən Məhəmməd Füzulinin... Məncə ola bilər, çünki məsələ təhlili tərəflər olmamış. Yəni, belə desək ki, şeydir də, məsləhət vericidir. Mənim, yox, bu Məhəmməd Füzulidə satira yoxdur, amma alleqoriya var. Onun əsərləri təmsil sayılmaz. Qoru, qəşət danışırsan. Vəziyyətdən yaxşı çıxırsan. Düz deyir, Xəlil, bəli. Füzulidə alleqorik əsərlər var, amma təmsil deyil. Bəli, deməli uşaqlar, alleqoriyanın olması təmsil demək deyil hələ. Bu, çaşdırıcı məqamdır. Alleqoriya ilə bərabər satirik gülüşün olduğu yer təmsildir. Çünki hər alleqoriyanı təmsil götürə bilmərik. Yaxşı. Keçək, mövzu, ideya, ən çox testlərdə problem yaşadığımız məsələ. Şəfəq, mövzu nədir? Şəfəq internet, Şəfəq, buradasan. Şəfəq, buradasan? İnternet getmişdik. Şəfəq, bədii əsərdə mövzu nədir? İdeya nədir? Mövzu əsərin haqda danışılırsa odur. İdeya bir fikirdir. Məsələn, əsərdən çıxan bir nəticədir, fikirdir. Hansı əsasdır? Məsələn, əsas mövzudur, yox. İdeya əsasdır, mövzu dəyişkəndir də. Birinci hansı müəyyənləşir? Birinci mövzu müəyyənləşir, sonra birinci ideya mövzu. İdeyada ondan alınır. Sonra mövzu. Uşaqlar, burada biz konkret qayda gəlir. Məsələn, bəzi əsərlər məndə deyir, tam da elədir. Yox, yox, Şəfəq, səsin yaxşı gəlmədi. Şəfəq, biz səni eşitmədik. Əsas mövzu olmalıdır. Belə desək, mövzu şairin ifadə etdiyi fikirlər əsərə gətirməsidir. İdeya isə həmin o fikirlərdən çıxan əsas bir fikirdir. İdeya hansıdır, sonra mövzunda ideya üzərində qurulur. Mövzudan çıxan əsas bir fikir deməkdir ideya. İlk öncə mövzudur, sonra ideyadır. Bəli. Bəli, uşaqlar, bu ilk son məsələsində məzmun formada deyirik. Məzmun formada hansı daha əvvəl həzmən, hansı sonradır. Mövzu da əvvəl ola bilər, mövzudan çıxan ideya da ola bilər. Mövzu, ideya hər zaman çatdırılmaq istəyən məsələdir. Çatdırılmaq istəyən məsələyə müvafiq mövzu müəyyən olunur. Bəs indi bunu konkret zamir, qayda kimi desək, mövzu nədir, ideya nədir? Mövzu dövr üçün maraqlı olan, yəni yarısının yaşadığı dövr üçün maraqlı olan həyat hadisələrdən gətirdiyi. Bəli, nümunədir. Bu mövzudur. İdeyadır ki, həmən mövzuda çatdırılmaq istədiyi əsas fikirdir. Təlqin etmək istədiyi fikirdir. Bəli, təlqin etmək istədiyi fikiri biz burada deyə bilərik. Bəs Rəvan, məzmun nədir, forma nədir? Hansı hansını yaradır? Məzmun, mövzu ideya məzmuna aid olur. Formada vəzindir, janrdır, bölgüdür, bədii təsvir və ifadə vasitələridir. Bunlar hamısı formaya aiddir. Məzmun formanı doğurur, bir də məzmunla forma vəhdətdə olur. Hansı daha çox dəyişkəndir? Forma. Məzmun dəyişkəndir daha çox. Bax, məzmun dəyişə bilər. Məsəl üçün, məzmun mövzuya daha çox gedir də. Ola bilər vətənpərvərlik, ola bilər dostluq, məsələn. Amma sən yazmaq istəyirsən onu hansı formada? Şiir kimi, roman kimi? Roman 10 il əvvəl də və yaxud 2 əsr əvvəl də romanın qaydası eyni idi. İndi də eynidir.
Amma məzmun iki əsr əvvəlki ilə indiki arasında fərqlidir. Ona görə deyirik ki, məzmunun tərkib hissələri, məzmunun tərkib hissəsi onda ilahə nə sayıla bilər? Yəni, məzmun deyəndə nə daxildir məzmuna? Məzmuna daxildir. Yəni, burada, məsələn, insan obrazları var. O həmin məzmunu biz o insanların vasitəsilə, məsələn, orada insan obrazları olur, mənfi və müsbət. Onları danışım sizə, onlar sorsunuz. Yox, onlar sorsunuz. Kamera bağlı olan da... Həyat hadisələrdir. Bunu konkret adlandırırıq, Xəlil. Məzmunun tərkib hissəsi, mövzu və ideyadır. Formanın tərkib hissəsi nədir bəs Fidan? Forma tərkib hissələrinə biz dedik onun vəzinləri, bölgü, qafiya, ahəngdarlıq, yəni necə formada yazılması, hamısı onlar. Bədii ifadə təsvir vasitələridir. Bəli, bədii nəzəriyyə. Ay sağ ol, nəzəriyyə. Nəzəriyyədə nə öyrənirik uşaqlar? O nəzəriyyədə öyrəndiyiniz, tətbiq etdiyiniz hissə formanın tərkib hissəsidir. Məzmun da mövzu, ola bilər ki, mövzunu ideyanı soruşmaz, deyə bilər ki, məzmuna müvafiq düz. Ola bilər, deyər, formaya müvafiqdir. Sən mütləq bilməlisən ki, məzmuna nə daxildir, formaya nə daxildir. Və mütləq bunlar da vəhdətdədir. Bunların vəhdətində də Zəhra hansı əsasdır? Məzmun əsasdır, form əsasdır. Məzmun. Bəs deyirik, əvvəl mövzu olmalıdır, çatdırmaq istədiyim ideya olmalıdır. Ondan sonra mən deyirəm ki, məsəl üçün, mənim bugünkü tutalım ki, hansısa bir mövzu ilə bağlı fikrim var. Onu bir qələmə almaq istəyirəm. Necə qələmə alım? Formanı fikirləşirəm. Şeir mi? Romanımı? Hekayə mi? Bu artıq forma, qəlibdir. Material var. Hansı qəlibə töküm? Belə gedirsən. Yaxşı. Onda bir dənə də belə sual verim. Zəhra, bəs hansı-hansına təsir edə bilər? Məzmun formaya, forma məzmuna? Forma Məzmun formaya. Dəyişə bilərik, onu çevirə bilərik nəzmə və yaxud nəsə. O, artıq onun forması dəyişəcədə elə bir şeydir. Bəli, başlar. Birinci olaraq deyirik ki, vəhdətdədir. Vəhdətdə demək odur ki, ikisi də bir-birinə təsir edir. Amma məzmun formanı deyil, müəyyən edir, doğurur. Mütləq birinci məzmun, sonra formanı müəyyən edirsən. Amma forma, mən düşünürəm ki, tutam ki, qoşma yazmalıyam. Qoşma yazıram beynimdəki mövzunu. Onda o qoşmanın xüsusiyyətlərini nəzərə aldığım üçün bunu da əlaqələndirirəm. Ya, İlahi, sənlə danışaq. Bədiyə sərdə surə, tip nədir? Xarakter nədir? Bədiyə sərdə, ümumiyyətlə, sürətlər yazıcı bədiyə sər yazdıqda bura insan sürətləri bizə oxucuya təqdim eləyir. Bu insan sürətləri baş obraz ola bilər, bir də köməkçi obraz da ola bilər. Burada tip, o hər ikisinin oxşarlıq təşkil edə bilər, amma xarakter fərdi anlayışdır. Yəni, necə biz insanların özünə xas xüsusiyyətləri, fərdliyi var, ona görə o xarakter adlandırırıq, yəni fərqlilik. Amma tip oxşarlıqdır. Məsələn, deyirik ki, hansısa bir obrazı, hansısa bir obraza bənzədən zaman onu, yəni mən elə başa düşmüşəm, ona görə belə ifadə elədim. İnsan sürətinə gəldikdə bu yazıcını iki yerə ayırır. Bir də ki, indi xarakterdə dedim, indi gəldik müsbət və mənfi obraza. Müsbət obraz odur ki, burada həmin obraz humanist cəhətdən yanaşır ətrafdakılara, yəni ümumiyyətlə xüsusiyyətlərindən fərqlənir yaxşı xüsusiyyətlərindən və bu obraz həm baş obraz da ola bilər, köməkçi obraz da ola bilər. Mənfi obrazda isə baş obrazda ola bilər. Yəni, o demək deyil, o mənfidirsə, o yalnız köməkçi və yaxud da oynamda elə bir şey yox. Ədəbiyyatımızda hansı əsərdir ki, əsərin baş qəhrəmanı mənfi obrazdır? Dastan Əhməd Əran. Hacı Qara da Hacı Qara obrazı, məsələn. Hacı Qara. Dastan Əhməd Əran olardı. Olar, bəli, Rəvan. O da olar. Dastan Əhməd Əran. Əramət Əlqürüydü, ona görə. İblisi də götürmək olar. Deyə bilərik. Bəli, Ali Məhəmməd. Necə Şəfək? Qurbanəli bəy. Qurbanəli bəy də ola bilər. Bəli, deyə bilərik uşaqlar. Düzdür. Bəs İlahə, prototip nədir? Pro obraz nədir?
Ümumiyyətlə, prova birazdan prototip eyni anlayışdır. Burada şair özünün, özü burada elə bir qəhrəman olur. Burada özü çıxış eləyir. Sırf özü mü? Necə? Sırf özü mü olmalıdır mütləq? Bir cavab məsəl üçün yaşıtlarında özünü yoxdur, başqasını eləmişdir. Yəni, sadə orada obrazı var, yaşıtları obrazı. Sən olan şəxsin əsərdə obrazı da. Məsələn, Vaqif əsərində Səməd Vurğun öz prototipini yaradıb, məsələn. Amma Vaqif adı ilə, Səməd adı ilə orada çıxış eləmirsə, onu deyə bilərik. Ağlım o gəldi. Ülker, buradasınız. Mən nə sizin səsinizi eşidirəm, nə sizi görürəm. Burada kimsə yazıb ki, internetim zəifdir, səs gəlmir. Bəlkə həmin adamdır, Ülker, bilmirəm kimisə qrupa yazmışdı. Hə, ülkədir, o baxdım indi mesajı. Yaxşı. Zamir, bədii əsərdə portret nə deməkdir? Obrazın sözünə təsviri, bədii portret. Ədəbiyyatımızda bədii portretdə olan müəlliflər, əsərlər, obrazlar kimlərdir, hansılardır? Qızılgül olmayaydı da ola bilər, sonra... Vaqifdə Pəri Qoşmaq. Vaqifdə. Cəhər Məhməd Qudadənin var idi. Xudayar bəy. Xudayar bəy. Ən mükəmməl bədii portret. Sonra başqa Fərzala kim deyə bilərik? Bədii portret. Mən bədii portretə Cəhər Məhməd Qudadənin alalım kitab əsəri. Ayrım qızlar. Ayrım qızı. Sonra mən Oqtay Eloğulda Oqtayın sürgündən sonraki vəziyyətini demək olar. Ola bilər, bəli. Belədir ki, uşaqlar, əgər ki, bədii əsəri oxursan obraz haqqında, o sənin gözün qabağında canlanırsa, deməli, bu yazıçının bədii portreti yaratma ustalığıdır ki, o sənin gözün qabağında canlanır. Düzdür. Zəhra, sujet nədir? Kompozisiya nədir? Bədii əsərdə sujet nəyə deyirik? Sujet müəyyən bir xətt üzərində qurulur. Yenə və qalxan xətt üzərində olur. Kompozisiyasında. Projektin hansı mərhələləri var? Zavyaska, rəzviyaska, final. Elə deməyək, onu sırayla saymalıyıq. Fidan, əvvəlcə sujet nədir? Fidan yaxşıdır, sual verəndə orada öz-özünə deyir, mən onu siz görürüm. Fidan, sujet nədir? Hansından alınan bir sözdür? Bir də mərhələləri hansılardır? Sujet burada demək, hadisələri müəyyən bir xətt üzərində, bu enən də ola bilər, qalxan da ola bilər, xətt üzərində inkişaf eləməsi, yəni hadisələrin gedişatı deməkdir. Burada olur birinci ekspozisiya, ekspozisiya bədii müqəddimə də mənasını daşıyır, yəni giriş, ondan sonra zavyaska gəlir, zavyaska burada hadisələrdə düyün yarıdır, sonra kulminasiya ən pik nöqtə deməkdir, yəni zirvə mənasında, ondan sonra gəlir razviyaska, artıq düyünün açılması, məsələn, öz həllini tapması, finansiya əsərin bitməsi, yəni son mənasında. Burada bir də soruşduq ki, kompozisiya. Kompozisiya isə bədii əsərdə hadisələrin bir-biri ilə əlaqələnməsi müəyyən bir sistem üzərində qurulması deməkdir. Aytoqlar, bu sxemi yəqin ki, görməmiş olmarsınız. Ola bilər ki, imtihanda sizə belə bir sxem gəlsin. Və bu A hərfinə bənzəyən işarədə biz sujetin mərhələlərini görürük. Fərqli şəkildə də göstərilə bilər, amma məktəb dərsliyi çalışmalarında daha çox bu şəkil verilir ki, məsəl üçün sənə göstərə bilər bu hissə, göstərə bilər bu hissədə filan əsərin uyğunlaşdı. Yəni, sən konkret bilməlisən ki, burada eskrip və ardıcılığı baş hərflərlə yadda saxlaya bilərsiniz. Eskrip, Zəhra, eskrip, ekspozisiya, zavyaska, kulminasiya, razviyaska və final. Sonra. Əli, kompozisiyanın üsulları hansılardır? O şey deyirsiniz, lirik haşiyə, epigram, epilog, sonra ricət, sonra peyzaj. Peyzaj, aha. İndi orada o epilog, prologu danışaq da onlar çaşdırıcıdır.
Deməli, peyzaj təbiət motivləridir. Epigraf əsərin əvvəlində gəlir. Yox, əsərdə olan hikmətli sözlər, aforizmlər epigraf adlanır. Epilog əsərin epilog əsərin əvvəlində gəlir. Sonunda gəlirdi. Onu yekunlaşdırırdı da, cəmləşdirirdi. Ondan sonra var lirik haşiyə. Lirik haşiyə də odur ki, əsərdə bir şeydən danışılır, o saxlanılır, başqa artıya keçilib ondan danışılır. Ədəbiyyatımızda epiqrafla verilən toru hansı əsərlər var? Epiqrafla verilən, məsələn, şeyə götürə bilərik. Bir dəqiqə deyəcəm, qaqo, Allah rəhmət eləsin. Novella. Adlan, diadlı onu çıxdı adı. Bir gəncin. Bir cəlavan olan əsər var, Tolstoydan. Bir gəncin manifesti. Bayaq da mən dedim şunu, qaqo, Allah rəhmət eləsin, bu da epiqrafıydı. Novella hansı novelladır? Bir dəqiqə deyəcəm adı, yadlan çıxdı adı. Dərbə Mətkuzadə dedi. Bomba. Qurban Ərbəy deyik. Novella bombaydı axı. Bombadan daha doğru. Orada deməli, epiqraf. Molla Nəsrəddinçilər o dövr Rus ədəbiyyatından kimlər ki təsirlənmişdi, onların əsərlərində verilmiş fikirlərə nəzərən. Epiqraf isə başqasının sözünü birbaşa istifadə olaraq gətirmək. Bəli, bir gəncin manifesti Mir Cəlalın bir gəncin manifesti. Nə deyirdi Səhra həmin epiqrafda? Ataram yəni. Yox, bədbəxt ailələr, xoşbəxt ailələr hamısı eyni cür xoşbəxtdir, bədbəxt ailələr hərəsi bir cür. Bəli, bütün xoşbəxt ailələr bir-birinə bənzəyir, bədbəxtlər hərəsi bir cür bədbəxtdir. Artıq epiqraf bizə hadisənin gedişatından, mətnindən az çox məlumatlandırır ki, biz burada nəyi görə bilərik. Bəs Rəvan, lirik hüccət nə deməkdir? Lirik hüccətdə elə bir ki, müəllifin əsərə münasibətdə, məsələn, Xosrov və Şirində var idi. Nizami Gəncəvi sonda öz münasibətini bildirirəsə. Yəni, orada saxlayan münasibətini bildirirəsə. O şiir əlavə şiir. Yazıçı ilə bir hadisə haqqında bizə danışır, onu daha maraqlı eləmək üçün yarıda saxlayır. Oran lirik şiir yəqin parçası əlavə eləyir də, onun bizim fikrimizi ora cəmləyir. O deməkdir. O zaman, lirik rəcəl. O mövzunu danışır, sonra saxlayır, obraz haqqında məlumat vermək sayılmır lirik haşiyə. Obraz haqqında necə məlumat verir? Məsələn, hadisə haqqında danışır, hadisəni orada saxlayır, başlayır, məsələn, bir iki zəhifə obraz haqqında danışır, obrazın doğulması ilə yaşamaq. Ola bilər, amma orada bir sənə necədir? Müəllif öz his həyəcanını ifadə etmək üçün. Hadisələrin gedişatında müəllif obrazı öz his, emosional fikir münasibətini bildirmək üçün istifadə olunur. Lirik haşiyə. Orada biri var hadisənin gedişatı ilə bağlı. Bir də var obrazın xarakteri ilə bağlı müəllif münasibət bildirir. Buna deyirlər lirik hüccət. Daha çox lirik hüccət. Fərz alın. Hansı ədəbi növ əsərlər üçün keçərlidir? Yəni, lirik növdə olan əsərlər üçün. Epik əsərlər üçün keçərlidir. Çünki lirika epik əsərdə verilirsə, o zaman bu lirik hicət adlanır. Və yaxud lirik haşədə deyə bilərik buna. Ədəbi məktəblər və Sərəyanlar. Bəli, bəli. Torul, ədəbi məktəb nədir? Deməli, ədəb məktəb öz şəxslərin ondan sonraki gələn nəsillərə ötürdüyü bir, belə desək, necə deyim? Yəni, öz yolunun davamçılarıdır. Ədəbi cərəyanla ədəbi məktəbin fərqi nədir? Ədəbi məktəb uzun müddət qalır, amma cərəyan bir dövdə olub sonra çıxıb. Yəni, davam eləmir. Mən bir də ədəbi məktəb birlikdir. Bir nəfərin yaratdığıdır, amma cərəyan ümumidir də. Qrup alanda. Məktəb bir nəfərdən və yaxud bir məsələdən qaynaqlanıb şaxələnmədirsə, cərəyan bir nöqtəyə o şaxələrin birləşməsidir. Səmirəm, ədəbiyyatımızda hansı ədəbi məktəblər var? Başlayaq qədim dövrdən. Deməli, tam qədimdə Nizamidir 12-ci əsr, sonra Füzuli var 16-cı əsr, sonra Vaqif var 17-ci əsr, sonra Axundov var 19-cu əsr,
Sonra Sabir var, 20-ci əsrin əvvəlləri, Cəlil Məhəmməd Qulzadə var, o da həmin dövrə aiddir. Aşıq yaradıcılığında da Aşıq Ələsgər. Cəlil Məhəmməd Qulzadə ədəb məktəbi deyirik, ona yoxsa Molla Nəsrəddin ədəb məktəbi deyirik. Əsas Molla Nəsrəddini götürürük orada. İndi gəlin davamçıları da sayaq. Cəlil, Nizami ədəb məktəbinin davamçıları hansı dövrdə idi və kimlər idi? O, Marağalı Öhvədi, Əssar Təbrizi, bir də Əbdurrahman Camin. Arif Ədəbi. Nizami məktəbinin davamçılarıdır. Bəs Samir, Füzuli məktəbinin davamçıları kimlərdir? Qövsü Təbrizi, Məsihi, Sahib Təbrizi. Seyid Əzim Şirvani. Seyid Əzim də bəli, onun davamçısıdır. Deyə bilərik. Qasım bəy də mən bilmişim. Zakir. Bəli. Zakir klassik üslubda yazıb, amma Füzuli məktəbinin davamçısıdır. Bilirsiniz nə deməkdir? Məsələn, Seyid Əzim Füzuli kimi ancaq Əruzda yazıb. Amma Zakiri demək doğru deyil. Zakiri götürmürük. Ancaq Əruzda qəzəl yazmaq bu xüsusiyyətdə nəzərən gedirsiniz. Bəs Molla Nəsrəddin Ədəbi Məktəbi fərz alır. Məndə sual bəzən deyil. Belə deyəndə, Sabir Ədəbi Məktəbinin davamçıları kimləri idi? Sabir Ədəbi Məktəbinin? Orada Abbas Qulu Ağa Bakıxanov olar. Bakıxanov Sabir necə davamçısı olsun? Ömər Fahid Nemanzadə olar. Ömər Fahid Nemanzadənin işi nə idi ki, Sabirin davamçısı olsun? Onlar partiyası qeyri bir yerdə Cəlil Məhəmməd Qulzadədən partiya yaratmışdılar. Qeyrət partiyası idi. 1905-ci. Şər qurusu alıb, Qeyrət mətbəəsi adı ilə Molla Nəsrəddini orada çap etdirir. O partiya yox. Mətbəəni alıb, adını dəyişmişdir. Şəfəq, Sabirin davamçıları kimlər ola bilər? Mötüz idi. Molla Nəsrəddinçilər idi də uşaqlar. Mətbəmçilər orada vardı. Əbdürrəhim bəy Haqverdiyev də davamçısı idi, məllə. Yox, Haqverdiyev Molla Nəsrəddinçi idi. Amma Sabirin davamçısı deyildi. Söhbət Sabirdən gedirsə, Sabir nə yazıb? Satira yazıb. Onda Əli Nəzmi, Əli Qulu Gəmküsar və Mirzəli Möcüs. Bunları deyə bilərik. Yaxşı, uşaqlar. Dedik ədəbi məktəb. Bu ədəbi məktəbdə, Zamir, bir var sələf, bir var xələf. Onlar kimdir? Sələf özündən sonraki də xələf əvvəlkidir. Sələf üstadlı xələfdə şagirddə bağlı. Xələf şagirddə. Xələf şagirddə. Mənim müəllimim sələfimdir, mənim şagirdlərim, mənim xələfimdir. Gedəcək. Deyə bilərik. Yaxşı. Fərzalı, ədəbi cərəyan nədir? Mən ədəbi cərəyan müəyyən dövrdə olan o yazıçıların fikir üstündə, yəni bir yerə cəmləşməsi, bir fikir ruhunda bir yerə toplaşması deməkdir. Fərzalı, cərəyan daha qədimdir, daha uzun müddətlidir, yoxsa metod? Yəni, metod. Metod. Məsələn, necə izah edərsən? Mən cərəyan həmin, hər hansısa bir hadisə baş verir, hadisənin olduğunu, yəni həmin fikir toplaşması yaranır. Məsələn, Molla Nəsrəddinçilər cərəyanında bir müddət qələmə verildi, yəni uzun müddət davam etmədi. Amma metod, yəni əvvəl də yaşayıqlar adamlar var idi, yəni günümüzə qədər də yaşayıqlar adamlar var. Eynadlı metod və cərəyan hansı idi? Eynadlı metod. Metod və cərəyan. Və realist və romantik metodları və cərəyanlar idi. Fidan, nədir realist metod və realizm? Realistlər onlar idi ki, baş verənləri olduğu kimi yəni göstərirdilər. Romantikdə isə onlar üç məsəl üçün həmin əsər yazan müəllif öz təxəyyülünə yer verirdi, öz fikirlərinə, amma realistin necə varsa elə bildirirdi. Məsələn, realizm bizim ədəbiyyata 17-18-ci əsrdə Molla Pənah Vaqif, Molla Vəli Vidadi ilə daxil olmuşdur. Amma tənqidi realizm dövründən artıq o başlayır Cəlil Məhəmməd Qulzadənin dövründən daha çox tənqid, realizmi tənqid. Ay, sağ ol. İndi sualı belə qoysam, İlahi, Azərbaycan ədəbiyyatında nəzmdə və nəsrdə realizmin müəllifi?
Nəzmdə və realizmin nəzmdə cavab deyə bilərik. Nəsrdə aldım. Səslər toqquşmasın. Kim, sual kimindirsə o. İlahi, nəzmdə realizm kim oldu? Vaqif eşitdim deyəsən elə dedilər. Bəli, nəzmdə realizmin banisi Vaqifdir. Nəsrdə realizmin banisi Mirzə Fətəli Axundovdur. Ona görə ədəbiyyatımızda realizm deyəndə Axundovla götürmək səhv olar, amma diqqətli olun şərtə. Ümumiyyətlə realizm desə Vaqif, nəsrdə realizm desə bəli, onda Axundovu biz deyə bilərik. Başa bilərəm. Bəli. Biz bu aldanmış Cavanşir povestinə demirdik ki, bədii nəsrin əsası qoyulur. Nəsrin əsası qoyulur. Realist bədii nəsrin əsası. Vaqif nəzmində bəs nə deyirəm? Vaqif nəzmində realizmin. Axundov nə yazır? Povest, nəsrlə, nəsrdə realizmin və ona görə deyirəm, nəsrdə realizm, nəzmdə realizm. İndi bu realizm demişkən, gəlin onları biraz xırdalıya. Xəlil, maarifçi realistlər kimlərdir, tənqidi realistlər kimlərdir? Maarifçi realizm elə biri o dediyi Qafqaz müsəlmanlarına xitabda, Seyid Əzim Şirvani. Aha. Sonra tənqidi realizmdə elə Cəlil Məmməd Quluzadənin özü idi. Dərəşbər Sabirin özü idi. Əsasını qoymaq baxımından maarifçi realizmin kim qoyub? Maarifçi realizmin əsasını Abbas Qulağabışanov. Abbas Qulağabışanov. Bakıxanov, uşaqlar. Bakıxanovdan əvvəl mən dəyək bilməm onu. Mən bilən Abbas Qulağabışanov olmalıdır, mən bilən. Marifçi deyilsə Başxanov götürmədi. Seyid Əzim Şirvani ilə qalıqlar. Uşaqlar, Axundovla marifçi realizm yaranır. Marifçi realizm Axundovla götürürük. Nəsrdə realizmdə Axundovla götürürük. Marifçi realizmi də ümumiyyətlə, ümumi olaraq, başlı olaraq Axundovla götürürük. Tənqidi realizm isə Cəlil Məmmədquluzadə, Sabir, yəni Molla Nəsrəddinçilərdən götürürük. Ümumiyyətlə, realizm yaradıcılıq metodu olaraq vurğuluyuruqsa, yaradıcılıq metodu kimi, onda onu Vaqifdən, 18-ci əsr. Vaqifi də 17 deməyin, 18 deyir. Çünki əsas yaradıcılığı 1717, 18-ci əsrə düşür. Sadəcə onun aid olduğu dövr 17-dən başlayır. Amma Vaqif 18-dən götürülür. Yaxşı, başqa nə qaldı? Biz danışmadıq sizinlə. Əsas bədii təsvir fayda vasitələri növbəti dərsdədir. Onu da sizlər. Bu postmodernizm keç var proqramda yoxsa? Yox, yox, elə şeylər yoxdur. Onlarla biz getmirik onlara narahat olun. Keçin, düşünürəm ki, bir şey qalmadı. Bunları danışdıq. Bəli. Uşaqlar, test işləmisiniz? Bizim sizə keçən dəfə bir quiz yazdırmaq istədim, vaxt çatmadı. İndi baxaq, indi çatdırsaq yazarıq. Mənim, axı göndərmişdiniz qrupa, onu işlədik. Bu yüzü. Nə yaptınız? Yox, o bir qrupa göndərdən də səhvən sizin qrupa göndərdim, sildim. Dərs gedişatı üçün idi o. Mən onu işləmişəm, məndə qalır silimdir. Haa, eybi yox. Səhvən sizin qrupu pinləmişəm, başa qoymuşam. Avtomatik o qrupa, sizin qrupa getdi, sildim sonra, dərsdə idik. Eybi yox. Yaxşı, keçək testlərə. Testə az idi, amma iki dənə sualım var mənim. Baxaq, ədəbiyyat. Buyurun uşaqlar, kimin neçədə ha səhifə harda? Birinci sualı səhif yazmışdım mən. Bu bədii əsərin quruluşunda. Bədii əsərin quruluşu yaxşı. Bu testi də çəkən böyük bir əziyyət çəkib, amma başlayaq bir deyib. Bədii əsərin quruluşu deyirsə, yumorla bağlı hansı fikrin doğru olduğunu müəyyən edin. Deyir, satiradan fərqli olaraq öldürücü gülüş hesab edilir. Öldürücü gülüş əksinə satira üçün keçərlidir. Onda bu səhvdə çıx. Bizə nə lazımdır? Doğru.
Yumuşak gülüş olan yumurdan daha çok romantik cereyanın daha çok romantik yoksa realist. Gülüş ümumiyyətlə realistik deyil ki, yani romantik. Bəli, ona görə romantikin burada yeri yoxdur. Yumor yazıcının tənqid obyektinə olan səmimiyyətindən yaranır. Ola bilər dursun, bu gülüş növbəti obyektə qarşı nifrət bilirsiniz nə vaxtdır. Satira varsa nifrət oyada bilər. Onda səhvdir. Müəllif təəssüfünə yer verilən bu gülüşdən yalnız, niyə yalnız? Təhkiyə əsaslı əsərlərdə istifadə edilə bilər. Məzum komediya ola bilər. Məsəl üçün, əyani göstərmə ola bilər. Ona görə təhkiyə deməyə yalnız və vurğulamağa səhvdir. Bəli, C variantında problem yoxdur. Yumor yazıcının tənqid obyektini olan, məsəl üçün, yumoru biz hansı əsərdə görə bilərik? Misya Jordan'ın o gülbaharı. Qadın obrazları. Görürsünüz necə səmimi. Bəli. Qadın obrazlarını. Nə biz onları nifrət etmirik? Bir yandan da gülürük etdiklərini. Ahmet, mən bu cümləni başa düşməmişdim. Ona görə nə demək istəyir? Yaxşı, sonra? Bir də 12 var. Burada 12. Mənim 7 var. 7 yazdım. Onda əvvəl 7-yə baxaq. Müqayisə cədvəlinə əsasən doğru fikirləri müəyyən edin. Tip, xarakter, xəlif. Burada bəzi suallarda elə bir məsələn yanlışı verir. Elə bilirsən ki, doğru istəyir, amma sən demək yanlışındır. 7-də doğrunu istəyir axı. Yox, onu demirəm. Bəzi suallarda var. Məsələn, belə cədvəl formasına verir, yuxarıda yanlış fikir verir. Yanlışlara əsasən gedirsən. Yəni, testin axırına çıxanda cavabı qərar verirsən ki, hansı uyğun seçilir. Elə olur, elə hallar. Deməli, Xəlil, tip nədir, xarakter nədir? Danışdıq. Bir dənə bunu konkret fərqləndirək. Tip nə, xarakter nədir? Tip obrazdır, xarakter də onun xarakterdir də. Tip mənfi müsbət oldu. Tip obrazdır, sən əminə gəlir də. Tip ümumidir, xarakterdir. Xüsusiyyətlərin məcmusudur. Məcmuyudur daha doğrusu. Bəli, tip deyəndə ümumiləşdirməni yadda saxlayın. Tip qısa olaraq qaydası uzun deyirik, amma qısa. Tip də ümumiləşdirmədir. Xarakter isə fərdi xüsusiyyətlərdir. Baxaq, oxşarlıqlardan əmələ gəlir. Doğrun deyir də elə burada. Hə, oxşarlıq, ümumiləşdirmə deyirəmsə, oxşar ümumi xüsusiyyətlər nəzərə tutulur. Tipə aid edə bilərəm. Əsasən epik əsərlər üçün, bu epik əsərlər üçün iki səciyyəvi olmalı olduğu üçün ortada yazılmalıdır. Bunu çıx. Həmişə mənfi obrazlarla ifadə olunur xarakter. Yox, həmişə demək səhvdir. Yalnız həmişə. Bəli, o da ola bilər. Ona görə üçü də çıxanda cavab artıq alınır, amma baxaq. Fərdi xüsusiyyətlərin, fərdini elə qeyd etmişəm bura, düzdür. Həm epik, həm də dramatik əsərlərdə özünü göstərə bilər. Bəli, çünki hər iki əsərdə obraz olur. Obrazda da ümumiləşdirmə və yaxud da fərdiləşmə ola bilər. Əsas məsələ bunu yaddan çıxarmayın. Tip ümumiləşdirmə, xarakter fərdiləşdirmə, fərdi xüsusiyyətlər. Bir də mənim bir şey soruşa bilərəm. Bu tiplə bağlı bütün xarakterlər tipdir ya da tiplər xarakterdir. Hansı idi daha doğrusu cümlə? Bütün tiplər xarakter yox. Yox, xarakterlər tip olur mu? Belə bir cümlə var idi. Bütün xarakterlər tip olur, amma bütün tiplər xarakter olmur. Hə, bildim. Gəl, onu özümüz düşünək də gərək. Bax, ümumiləşdirmə tipi aid ediriksə, bütün tiplərə biz xarakter deyə bilməliyik yaxı. Çünki ümumiləşdirə mənfi sifətlər ola bilər orada. Hələ də bir dövrdə pis insanların ümumiləşdirilmiş bir obrazı, o da tip. Onda bütün xarakterlər tip ola bilir. Bütün xarakterlər tip ola bilər, amma bütün tiplər xarakter ola bilər. Tiplər xarakter ola bilər. Bəli, bəli, belə bildim tam olaraq. Bu doğrudur onda. Bütün tiplər xarakter ola bilir. Əsas məsələ siz bax, bu iki açar sözü yadda saxlayın. Ona uyğun düşünümü əlaqələndirməklə bilərsiniz. 12 idi də sonra. Bunun 12-si yoxdur, mən görmürəm PDF-də yoxdur deyirsən. Çəkilin atalım. Bir səhifələrdədir, bundan sonrasında olmalı. Bədii təsvirin altına düşmüşdür. Bəli, bu.
Ha, deməli. Bəli, fikirlərdən biri səhvdir. Baxaq uşaqlar. Sujet xəttinin mərhələləri biri-biri ilə əlaqədar olur, biri digərini tamamlayır. Bəli, bunlar bir-birinin ardınca. Düzdür. Bədii əsərin sujetini təşkil edən hadisələr sabit. Necə sabit olar? Mən işarəni belə qoydum sizə. Sabit olsa belə olardı. Görürsünüz? Orada yenə yüksələn xəttidir. Yenə yüksələn xəttidir. Bəli. Yəni bu işarəni yadda saxlayın Şəbnəm xanım. Bu A hərfini yüksələn, enən. Bu siz bu şəkil artıq qaydanı müəyyən edir. Sabit olsa belə düz xətt boyunca gedir və yaxud da məsələn belə formada gedir. Yox. Səhvdir buna görə. Elə B. Ekspozisiya hadisələrinin geniş təsvirini verən iri həcmli əsərlərdə daha aydın. Yəni epigraf, prolog, epilog anlayışları kompozisiya bəli, kulminasiya zirvətəpə bəli. Burada sizi bəlkə C çaşdırıb. Tamam, B konkret olaraq səhvdir. Geniş təsvirini verən. Niyə geniş təsvirini verən? Girişdir də. Ola bilər ki, məsələn romanda giriş xarakterli verilən hissə böyük olsun. Ola bilər. Orada bir məhdudiyyət yoxdur. Fərzalı 7. 7-yə baxmışdıq deyəsən. Hə, o bayaqki test idi. Tip. Çatan da baxdım Fərzalı. Sonra uşaqlar. 20. Məndə də 20. Bədii əsərin məzmun və forması haqqında fikirlərdən biri səhvdir. Məzmun formanı danışdıq bayaq. Sizinlə yenə baxırıq testlərinə. Məzmun əsasdır, o formanı müəyyən edir. Bəli, əvvəl məzmun olmalıdır da. Hansı məzmunda, hansı mövzuda yəni. Sən yazmalısansa, material varsa ona uyğun formanı seçirsən. Bu düzdür. Əsərin mövzu, ideya, problemi məzmunun tərkib hissələridir. Bunu yaxşı əzbərləyin uşaqlar. Deməli, biz gedirik məzmun, forma. Məzmuna daxildir mövzu, ideya. Formaya daxildir, belə deyək də, hamısını deyirəm nəzəriyyə. Yəni, ədəbiyyat nəzəriyyəsində nə öyrənirsən? Növlər, janrlar, qafiyə quruluşları. Bunların hamısını aid edirik formaya. Düzdür. Şah beyt bədii əsərin formasına aid deyil. Şah beyt bədii əsərin formasına aid deyil. Mən burada formasına aiddir. Mən aiddir götürdüm. Ona görə C yazdım. Bu dursun. Məzmun formaya nisbətən sabitdir. Yo, yo, yo. Forma sabitdir. Məsələn, 5 əsr əvvəl də poema, indi də poema. Belə düşünün. 10 əsr. Nizaminin dövründə də poema eyni formaydı, 12-ci əsrdə. İndi də forma sabitdir. Məzmun çox dəyişkəndir. Dəqiq deyə variantı səhvdir, dəqiq. Əsərin forması məzmunla vəhdət təşkil edir. Düzdür, deməli problem C-dədir. Şah beyt bədii əsərin formasına aid deyil. Formaya belə aid edirik də janrlar ədəbi növlər deyəndə o şah beyt sifətində formada getmir. Şah beyt onun məzmununa aiddir də, yəni orada axı beyt forması adi deyil, şah beytdən məzmununa görə fərqlənir. Niyə şah beyt olur? Çünki ən güclü beytə bir şah beyt deyir yaxşı. Yəni bunda məzmununa görə fərqlənir. Sonra şal. 24 Yanlış cavabı göstərin. Romantik metod həyat hadisələrinə olduğu kimi yox, yazıçının görmək istədiyi kimi qələmə almağı tələb edir. Romantika, bəli, xəyallarda, düşüncələrdə olduğu kimi necə görmək istəyiriksə. Düzdür bu. Bədii yaradıcılıq metodu konkret bir dövrdür. Niyə? Toğrul, niyə? Metod, romantik metod Nizamidən başlayır, indiki dövrə qədər gəlir metod. Mən bizlə çaşdırdı. Yedə yazılı bəyə romantik metod real hadisə daha çox ideal olunan hadisə. İdeal olunan nə deməkdir, onu başa düşmədim. Romantik metodda real hadisələrdən daha çox ideal olunan hadisələr. İdeal, yəni sən xəyal edirdin imtahana gedəndə ki, gedəcəksən bütün istədiyin kimi suallar gələcək. Yəni sənin üçün ideal imtahan elə idi. Nə düşünmüşdünsə gedib onu orada yazmaq. İdeal hadisələr, yəni sənin düşüncənə görə doğru hesab olunanlar. Hə, başa düşdüm. Yəni deyirik. Ya dediyimizlə gördüyümüz eyni şey olmur da belə desək. Şey. Bəli, elə olmur. Təəssüf ki. Başqa uşaqlar?
Yoxdur başqa sualınız? İlahə, test yazmışdın. Zəhra, test yazmışdın. Bəli. Bəli, müəllimə yazmışdım. Sadəcə vaxtım çatmadı. O birisi test işlədim. 46 dənə olan 20-sini yazdım bu testdən. Mənim üçün 97 yazıb. Yox, bu 67 başqadan da əvvəldədir. Bu testi də yəqin ki, hansı variantda verilən fikir doğrudur. Əsas surət əsərdəki ideyanın əsas ifadəçisinə çevrilən surətdir. Bəli, məsəl üçün, mənim ideyam vətənpərvərlik fikrini çatdırmaqdırsa, tutalım ki, Mübariz İbrahimov da mənim əsas surətimdir. Ola bilər. Epizodik surət hadisələrin açılmasına kömək edən obrazdır. Ola bilər, düzdür. Eyni obraz həm ümumiləşdirilmiş, həm də fərdiləşdirilmiş obraz ola bilər. Ümumiləşdirmə nə demək idi? Tip. Fərdiləşdirmə nə idi? Xarakter. Xarakter. Nətər olsun eyni obraz həm? Ola bilər. Ümumiləşdirir və ona məxsus da tip xarakter də var. Dursun, ola bilər. Amma baxaq yenə. Əşya surəti qəhrəmanların xarakteri və əsərin ideyası ilə yaxından bağlı olmur. Olmur. Olmur deyəndə ki, əşya surəti ola bilər də, orada alegoriya formasında köçürülüb ola bilər. Bu ola bilər. Misri qılınc huyuna uyğun yürüdə Koroğlu'nun. Bəli. Obrazın xarici portreti vasitəsilə onun mənəvi dünyası təsvir edilir. Mənəvi dünyası, bəli. Məsəl üçün, Xudayar bəy Cəlil Məmmədquluzadədə, Danabaş kəndinin əhvalatlarında nə qədər eybəcər idisə, xarakteri də o qədər eybəcər idi. Düzdür. Bəli, qaydırıq onda C-yə. Eyni obraz həm tip, həm də xarakter ola bilər. Mən bizdən doğru fikir istəyirəm. Hədə, mən də onu deyirəm. Aydın olmadı. Eyni obraz həm tip, həm də xarakter ola bilər ki. Ola bilər də. Ola bilər, bəli. Ümumiləşdirilən yaxşı cəhətləri özündə cəm edir. Bir dənə də özünə məxsus fərdi xüsusiyyəti var. Sonunda Y variantı düzgün olmadı ki, Y variantı. Yox, obrazın xarici portreti vasitəsilə onun mənəvi dünyası təsvir edilir. Həm xarici, həm də daxili ikisi də. Onun xarici portreti vasitəsilə mənəvi dünyası təsvir edilir. Xarici portretdə siması görünməlidir də. Həm də bayaq demədik, bəs görünüşdə necə pis idisə, da mənəvi aləm belə pis idi. İçi də eyni olmalıdır. Yəni, ölü həmin fikirdə idi. Obrazın xarici portreti vasitəsilə... Sualım mədə şərt səhvdə, çünki A variantı düzgündür, B-də düzgündür. Əsas sürət əsərdəki ideyanın əsas ifadəçisinə çevrilən sürətdir. Düzdür də, məsəl üçün. Bir dəqiqə. Mən müsibət fəxrəddində, məsələn, əsas obraz müsibət fəxrəddində. Əsas surət əsərdə ideyanın əsas ifadəsini, bu dəqiq, bu doğru fikirdir, şarən qabağını. Epizodik surət hadisənin açılmasına kömək edən obrazdır. Epizodik surət hadisənin açılmasına kömək edən. Kömək edir. Kömək edən obrazdır. Edir kömək, yaxın. Əslində orada epizodik hadisənin açılmasında, məsələn, biz təlxək obrazı götürürük, o deyirik ki, kitabda da verildiyi kimi də, yəni tam əlaqələnmir, axı onu götürə bilmərik. Demir ki, burada tam açıdır, kömək edir. Kömək edir, deyir. Eyni olaraq, əşya surəti qəhrəmanların xarakteri və əsərin ideyası ilə yaxından bağlı olmur. Bu səhv dedik ki, ola bilər. Deməli, əşya surəti var. Yaxından bağlı səhvliyi var. Əsas surət qəhrəmanların xarakteri, əsas demir, əşyadır. Əşya surəti qəhrəmanların xarakteri və əsərin ideyası ilə bağlı olmur. Olur əsələn. Xudayar bəlin əlində kötü subuq, məsəl üçün. Bunu izah elədik, bəli, uyğunlaşdırmadı. Obrazın xarici portreti vasitəsilə onun mənəvi dünyası təsvir edilir. Xarici portret vasitəsilə xarici görünüş təsvir edilir. Və o xarici portret mənəvi aləmin də bir növ göstəricisidir. Xudayar eybəcər idi, təbiətən öz eybəcər idi. Yəni. Deyil fərqli. Nəcə bu daha variantıdır. Eyni obraz. Eyni obraz həm də fərdiləşmirilmiş obraz ola bilər.
Hə, bunu da dediyi ola bilər. Amma cavab deyilir. Hə, bu sual ümumiyyətlə yerindəcə. Doğru fikri bir dənə yeni götürüblər. Amma yəni bu səhv de... ola bilər. Mənim kitabım indi yanımda deyil. Adətən kitabım üstündə qeyd eləmişəm. Yəni burada obrazın xarici portret vasitəsilə onun mənəvi dünyası təsvir edilir. Yəni xarici portret vasitəsi, xarici portreti mənəvi dünyası təsvir edilir. Mənəvi dünyası da təsvir edilir. Mənəvi dünyasına bənzədilir deyə bilərik. Burada konkret deyir ki, yəni burada səhvdir, yəni konkret deyir ki, mənəvi dünyası. Yəni desə mənəvi dünyasının açılmasına kömək eləyir o olardı. Amma burada yəni konkret deyir ki, belədir. Əsas surət ideyanın əsas surət dəqiqdir da, bu dəqiqdir. Əsas surət nə deməkdir? İdeyanın əsas ifadəçisinə çevrilən əsas surət dəqiqdir bu. Epizodik surət hasilənin açılmasına kömək. Niyə görə? Kömək edir. Epizodik surət nəyə görə var? Hasiyə üçün açılmağına kömək edir. Dəqiq, bunu da çıxdıq. Sonra bir obrazda həm tip, həm də fərdi ünsürlər. Yəni, ola bilər uşaqlar, ola bilsin ki, ümumiləşmə var və onun ümumiləşmiş obrazı olsa da şəxsinə dair fərdi bir xüsusiyyət görə bilərik. Buna da kitabımızda baxarsa dərsdən sonraki səhvdir yəni. Baxaram uşaqlar, mən bu test dursun, baxaram. Yaxşı sizi dəqiq yazaram. Ola bilər bu kitabda da səhv olsun. Soram, keçək başqa testə vaxt itirməyək. Ədəbi növ janrlarının suallarına baxmışdıq müəllim. Yox, məncə keçən dəfə biz baxmadıq. Nəzmə baxdıq. Heç kəsin səsi çıxmadı orada. Buyur Şəfəq, səhvin varsa da gəlsin. Yazmamışam müəllim. Neçə? 2-ni yaza bilməmişəm. Düz eşitdim səsin. 3-ü yaza bilməmişəm. Hə, yaxşı. Deyir ki, aşağıdakı beytə əsasən doğru fikirləri müəyyən edin. Nə ola gər qılsam şəbi hicran təmənnayı əcəl, nə iləyim çoxdur qəmiyim, dəfə qəmxar istərəm. Yəni, fizolid isə əcəl istərəm. Qafiyə quruluşu nədir burada? Baxıram, əcəl istərəm, A, B. Qafiyələnmir. Bu A, B qafiyə quruluşu nə ola bilər? Ya ola bilər? Qitə ola bilər. Bitə də ola bilər, qəzəl də ola bilər. Qəzəlin də birincisi belə gedir. A, A, sonra məsələn B, A, C, A bu formada. Bəli. Qitənin istənilən bir beyti kimi qafiyələnib? Yəni, düşünə bilərəm. Düşünə bilərəm, düzdürmü? Bunu düşünə bilərəm. Qitənin istənilən... Yox, istənilən yox. Qitədə sonda müəllif adım vermir. Aha. Qafiyələnib. Abi, abi. Vermir də. Qəzəlin ilk və son beyti olmadığı dəqiqdir. Bu dəqiqdir. Doğru, bu dəqiqdir 100%. İki olsaydı AA gedərdi, son olsaydı müəllifin adı olardı. İkini çıxaq. Çıxmayaq. Doğrunu istəyir. Qitənin neçənci beyti olduğunu dəqiq demək olmaz. Neçənci beyti deyə bilmərəm, bəli. İkidir, üçdür, beşdir, bilmərəm. Məsnəvinin hər hansı beytinə aid edilə bilməz. Məsnəvinin hər hansı bir beytinə aid edilə bilməz. Ola bilər mənim. Çünki ola bilməz. Çünki A aşağıda şimdə olmalı daxil məsnəvilər. Bu isə A aşağıda şimdə olmalı. Bilməz. Təxmisin tərkibində işlənsə son bənddə işlənə bilməz. Deyir də, təxmisin son bəndində işlənə bilməz. Qitənin istənilən bir beyti kimi bu dəqiq götürək də yenə. Çünki istənilən qita belə gedir də. A, B, C, B, D, B bu formada gedir. İstənilən düşünə bilirəm. Məsələnin hər hansı bir beytinə aid edilə bilməz. Məsələ A, B, B, C gedir. Ümumiyyətlə uyğun gəlmir. Da, nə oldu? Təxmisin, hədə hamısı var da. Təxmisin tərkibində işlənsə son bənddə işlənə bilməz. Çünki təxmis necə qafiyələnir? İlk 3 misra müəllifin özündəndir, sonraki 2 misra isə təxmis etdiyi şəxsdən götürür. Və təxmisin qafiyə quruluşu necə gedir? Birinci bənddə hamısı həm qafiyə olur uşaqlar. İkinci bənddə isə biri
dördü bir, biri sərbəstdir yuxarıdakı qafiyə. Yəni təxmis A, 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 A bu formada birinci bəndidir. Sonra B, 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 A formasında gedir. Tərkibində son bənd kimi işlənə bilməz. Son bənddə müəllif də ad yazır axı. Buna görə. Burada müəllif adı yoxdur. C variantı. 14 var idi müəllim bizdə orada. Əlaqə Vahidin bir qəzəlindən verilən müxtəlif beytlərdən hansı təxmisin son bəndində yer ala bilər? Son bənd deyirsə müəllif adı olmalıdır da. Hə. Harda ola bilər? Yerdə Vahid var. Vahid gödəlidir. Hər yerdən. Bəli. Qəzəlin son beytində müəllifin adı olur. Müvafiq olaraq təxmisdə də müəllifin adı olur. Ona görə ad harda varsa son beyt. Onu götürürük. Deməli, mən təxmis götürürəm, mütləq adı olanları götürür daha. Ondan bilinir. Təxmis qəzəl üzərində getdiyi üçün orada da son beytdə müəllifin adı olmalıdır. Yəni son bənddə deyim də təxmis beşlikdə axı beyt üzrə getmir. Son bənddə müəllifin adı olmalıdır. Ona müvafiq bəli. 16. Doğru və yanlışa müvafiq uyğunluğu müəyyən etməliyik. Yaxşı, mürəbbi janrı şəkli xüsusiyyətlərə və qaydasına görə tam oxşardır. Mürəbbi dörtlük formasındadır. Amma qafiyə quruluşu necə olur? Qoşmanın qafiyə quruluşu A, B, C, B. Amma mürəbbidə birinci hamısı həm qafiyə, sonra üçü həm qafiyə, bir, dördüncü misra birinci həm qafiyə. O zaman bunun qafiyəsi eyni təşkil etmir. Bu səhv sayılacaq. Şəkli xüsusiyyətləri o 4-4 olması uyğundur. Əsərdə lirika təhkiyədən üstünlük təşkil edərsə, o zaman həmin əsər lirik epik növə aiddir. Bu düzgün fikirdir, doğrudur və doğruya verilir. Fikir aydındır, uşaqlar nə deməkdir? Biz poemalar keçmişik sizinlə. Sujet çoxdursa, epik poemadır. Amma orada lirik təsvirlər daha çoxdursa, lirik poemadır. Ona elə olanda da lirik epik deyilir. Məsələ, ədəbiyyatımızda lirik epik poema hansıdır? Səsli qız. Yox, səsli qız. Lirik epik. Leyli Məcnun. O, lirik, Leyli Məcnun'da hadisələr var, gedifat var. Heydar Babiyə salam necə poemadır? Lirik deyilmək. Yəni, hadisədən çox təsvir var orada. Ona görə lirik deyilir. İki düzdür, götürdük. Sonra remark əsərin pərdələri, çəkilləri arasında olduğu kimi gəlişlərlə əlaqədar və ya söz arası da verilə bilər. Bu fikir doğru fikirdir, amma yanlışa verib çıx bunu. Komediyada gülüş yaratma vasitələrindən müəllif özü proobraz kimi çıxış etməlidir. Mütləq etməlidir, səhvdir. Etməyə bilər. Müəllif özü proobraz olmasın, başqa bir proobraz götürsün. Səhvdir. Səhvdirsə yanlışa verilib 2-4 o zaman. Çox sağ olun. Başqa uşaqlar. Yoxsa sualınız qrupa tez göndərirəm. Tez 10 dəqiqə yazın, baxaq. Linki bağlamayacağım, açıq qalacaq. 10 dəqiqə tamamında linkə qoşulursunuz. Sürətli işləyin, bax, görək qısa vaxtda kim işləyir.
Məllim, hamısını yazırıq o testin. Bəli, Şəfək. Məllim, mən hamısını çatdıramadım. 15-ini çatdıra bildim. Qısa vaxtda sürətli yazmaq. Sürətli yazmaq önəmlidir, Şəfək. Ona görə qısa vaxt verirəm. Yaxşı, başlayaq. Fidan, sənlə başlayaq. Oxuyursan ədəbi növləri. Yazdığım cavabları yoxsa bir-bir suallardan izah edirəm? Yox, yox. Yazdığın cavabları oxuyursan səhv olanda deyəcəm, sonra səhvləri izah edirəm. 1D 2B 2 düzdür. 1C-dir. 1C-dir. Səhvləyəm, səhvləyəm. 3D yazdım. Düzdür. 4-də 5 yox idi. Ona görə elə 2-3 yazıb dayandım. 4-də 5 yox idi. Hətta bir növləri oxuyursan. Hə, 5 yoxdur, amma A olacaqdı. Ona görə 2-3-dür. 5-C, 6-D, 7-B. 5 səhvdir, 5 səhvdir. 5-D. 6-D, 7-B, 8-D. 6-D, 6-B, 7-B. Bəs 7B, 8D, 9Y, 10B.
Final. Sən ədəbi növləri oxuyursan, qızım. Məncə sən başqa şey oxursan. Yani bu qədər səhv olmaz. Sən canlı oxuyuram. Səhv yazdım. 9 E. E. 7, mən də yeyəm. 15. Mən bəs 8-ə nə dedim? 8-də. 8-də. Mən də belə deyirəm, səsim səhv gəlir sizə. 7 B, 8 D, 9 Y, 10 B. 7-yə mən D yazmışdım. 7 C. 8 D, 9 E, 10 B. Şəfəq, tam anlayırsan ədəbi növləri? 15-ə qədər yazmışam müəllim. 12 B, 13 D, 11, 11. 11 C. Düzdür. 12 B, 13 D. Düzdür. 14 D. 14 səhvdir, B. 14 B. 15 B. Düzdür. Xəlil, tamamla. Deməli, mən 16 yazmamışam. 17 C. 16 E. E-dir. 17 C. Düzdür. 18 A. Düzdür. 19 Y. Düzdür. 20 C. Əla. Mən 17-ni bir qədər deyərsiniz, səs orada ilişdi, eşitmədim. C. 17 C. Qrupa cavabları yazacağım yenə də. 17 C. 1-dən 4-ə kimi zəhmət olmasa. 1 C, 2 B, 3 D, 4 A. Nəfis yox. Keçək digər Nəzim Nəsirə. Fərzəli oxuyursan. Fərzəli, buradasan? Oxuyum mən. Yox, sən oxudun görə kim oxumayıb. Fərzəli, buradasan amma hardasan? Zəhrə oxuyursan. Əlimə. Məllimə. Bəli. Onlar mənim çıxım, hazırlığım var. Yaxşı, qrupa göndərəcəm cavabları. O zaman kim var burada? Zamir oxu. 1 Y, 2 Y, 3 B. De 5 dəqiqə gözləsinlər, qutarmamışam. 3 C, D, B, məllim. Hə, oxu Zamir. Nəzim Nəsir. 1 Y, 2 Y, 3 B. 3 C, D. Mətləb, it, başlanğıc, daxı. Mən deyəcəyəm. Bəlcə, səhv yazmışam. 4-də D, 5-də D. 4-də D, 5-də B. 5 B. 6. Bura qədər yazmışam. Deyim oradan. Oxu, Xəlil. 6 C. Düzdür. 7 D. Bir nə qədər üzrəsən, neçədən oxuyursunuz? Nəzim, Nəsir 6-da ayaq, 6 C. Ay, məndə Wi-Fi getdi, qaçırdım hamısını. 6 C, 7 D. Düzdür. 8 yazmamışam. 9 B. Düzdür. 10 C. Düzdür. 11 A. Düzdür. O tərəfi 2 dənəsini yazan mənim. 12 A. Mən bu 8 D variantıdır. 8 E'dir. 8 E'dir. Bəli. 12. 12 A'dır. 12 A'dır. Bəli. 13 D'dir. Dədə. 14 heca vəzni. 15 Bənd. Bağların, çağların, dağların. Bir də bənd ol. Buyurun uşaqlar, ədəbi növ janrlar. Səhvlərinizi deyirsiniz, baxaq. Sabahaq da məlimə. Üçə? Məlimə, o çək düşür, var o proqramda. Epik növ var, amma o çək haqqında epik növə daxil olduğu üçün deyirəm bunu. O çək həcm etibarilə hekayə yaxın janrda ola bilər. Bu düz fikirdir. Bizə nə lazımdır? Səhv lazımdır. Çıx bunu. Faktiki yalnız həyat nəsillə olur o çeyrk. Yalnız nəsillə olur. Nəzimlə də ola bilər. Bəli, mən də onu yazmışım. Bu da düzgündür. O şey publisistikaya yaxındır. Çünki məlumat xarakterlidir. Məlumat bədii formada bizə verilir. Yalnız sözü səhvdir uşaqlar. Nəzimlə də o çeyrk ola bilər ədəbiyyatımızda. Ona görə 3-də D variantı. 7-də 5-ə baxdım. Mən 5-də o müsəbbə ilə müxəşşə bilmədim. Bəli, 5-ə baxarsın. Yazdım. Mən 5 kisim bilirim orada. Keçən dəfə bunların adını soruşdum. Qarışdırdım. Yox, məşhur nə müsəbbin biz keçməmişik heç. 8 keçməmişik.
Ona görə var. Əzbərləyirik. Keçən dəfə dərsdə də soruşdum. Deyəsən özə İlahədən soruşdum. İlahə burdasan. Müxəmməs 5-likdir, Məşər 10-luqdur, Mürəffəq 4-lükdür, Müsəddəs 6-lıqdır, Müsəbbə 7-likdir, 8-lik deyil. 8-lik müsəmməmdir. Mən bir də 7-yə baxarıq. Bunlar imtihana düşür ümumiyyətlə belə uyğunlaşdırma falan. Əslində son illər belə suallar görmürük. Bunlar nəzər. Daha çox tətbiq düşə bilər. Tətbiq. Onun məsələn sırf nəzəridir. 8. Hansılar ilik növün səciyyəvi xüsusiyyətləridir? İlik növün səciyyəvi... Qitaya aid edilmiş səhv fikirlər. Qitay yalnız ikinci misralar biri-biri ilə həm qafiyə olur A, B. Qitada yalnız ikinci misralar bir hədə A, B, C, B, D, B. Yəni bu B-lər həm qafiyə gedir burada. Birincilər fərqlidir. Bu doğru fikirdir. Bizə səhv lazımdır. Qitay beytlərinin sayı 5-dən 10 beytə qədər olur. 5-dən 10 beytə qədər. Nə qədər olduğu ona görə bunu təkidlə bilmədim. İndi bunu saxlayaq. Qitənin sonuncu beytin şair təxəllüsünü bildirir, bildirmir. Bu səhvdir. Bu dəqiq səhvdir. Qitə ərəb sözü olub parça hissə deməkdir. Bu dəqiq düzdür. 1-lə 4-ü biz variantdan çıxanda avtomatik 2-3-5 çıxdı. Qitə daha çox məhəbbət yox, ictimai motivli olur. Səhvdir. 2-3-1. Qitədə beytlərin sayı 5-10 beytə qədər. 2-dən olur. Bəli, bəli, 2. Kiçik olur. Qitə parça hissə olduğu üçün daha kiçik ola bilər. 16. 4 var idi məlum. Qafiyə quruluşuna görə eyni olan şeir janrları. Qafiyə həm. Bir də nəsə qafiyə pdf nədir bu? Konspekt atacağım, onu əzbər. Gələn dəfə yenə qayıdacağım üstünə. Deməli, qafiyə quruluşuna görə tuyuqla rübaidə eynidir. Bir də qəzəllə qəstədə eynidir. Müxəmməslə təxmis ikisi də beşlik formasında eyni cür gedir. Fərq ondan ibarətdir ki, təxmisin üç misrası müəllifə, iki misrası başqa müəllifə məxsusdur, amma qafiyəsi eynidir. Tuyuqla mürəbbi fərqli daxı. Tuyuq bayatı kimi olur. A, B, C, B. Mürəbbədə isə mürəbbədə isə sonra da B, A formasında gedir bu formada. Ona görə biri çıxmalıdır. Birinci çıxırdın cavab hazırdır. 500 variantda yoxdur, onu da çıxırsan cavab hazırdır. 16. Məsnəvi aid düzgün fikirləri seçin. Uşaqlar, məsnəvi ikilik deməkdir. Ərəb sözü olub ikilik deməkdir. Bu düzgündür. Məsnəvinin hər beytinə misralar öz aralarında hökmən qafiyələnməlidir. A, B, daha doğrusu belə olurdu. A, A, B, B, C, C, mütləq, mütləq bu düzgün fikirdir. İstənilən ikilik, yəni qoşa misra yox. Məsələn, qoşa misra olsun BA formasında. Buna məsnəvi deyə bilmərik. Üçü çıxmaq lazımdır variantlardan. Məsnəvidə qafiyələr beytdən beytə dəyişdiyinə görə hadisələr daha ətraflı təsbəli. Ona görə poemalar məsnəvidə yazılır. Beytdən beytə dəyişir. Müəllifin hər dəfə qafiyə tuturmaq məcburiyyəti olmur. Rahat çox şəkildə yaza bilər, düzdür. Məsnəvi qəzəl qəstə kimi qafiyələnir? Yox. Qəzəlin qəstənin birinci beyti AA gedir. Ondan sonra BA, CA, DA. O səbəbdən bu da səhvdir. Qalır 1, 2, 4. Düzgün fikirlər. Nəzm və nəsirdə 6-cı sual. Bən haqqında doğru fikri seçin. Şeirin 2 misrasından ibarət bitkin hissəsi 2 misra bənddir ki, bu beytdir. Bən şəklində yazılmış şeylərdə həmişə rədif olur. Həmişə səhvdəx olmaz. Bəndlər məzmunca bir-birinə tamamlamalıdır. Bu doğrudur da. Bəli. Bən şəklində yazılan şeylər daxili bölgü 6-1 ancaq 11 hecalı qoşma üçün keçərlidir. Məsələn, qəraylı 8 hecalıdır. Bunu 4-4 gedə bilər. Ona görə dəqiq deyil. Bən şəklində olan bütün şeirlər 5-lik var, 6-lıq var, mürəbbi var, müsəddəs var, müxəmməs var. O səbəbdən səhvdir, düzgün cavab C variantı. Məzmunca bir-birinə uyğun olmalıdır. Bir beytdə məhəbbətdən, bir beytdə vətənpərvərlikdən necə danışsın? Məzmun olaraq ümumi uyğun olmalıdır. Mən bir də 8-ə baxdım. Orda hamısı düzüydü axı. Mən səhv tapa bilmədim orada. Eləmiz. Heca vəzni ilə bağlı fikirlərdən biri yanlışdır. Heca vəzni Azərbaycan milli şeir ölçüsüdür. Bayaq dedik düzdür. Burada əsas misra hecaların say bərabərliyi düzdür. Barmaq vəzni deyilir düzdür. Heca şeirlər bütöv düzdür. Poemada nətər heca vəzni? Poema klasik üslubdadır. Orada qəzəl verilə bilər. Bəli. Qitə verilə bilər və yaxud mürəbbə verilə bilər, rubay verilə bilər. Ona görə variant. Bir də 13 mənim. 13. Uyğunlaşdırmalıyıq. O zaman ədəbiyyatımızda işlənmə tarixi daha qədimdir. Təbii ki, heca. Uzun qısa hecaların növbələşməsi. Əruz. Mən onun məfəalündür, fəaliyyətin o düşmürdü elə bizə. Yox, yox, o lazım deyil.
İşlənmə tarixi daha qədimdir. Ha, heç nə, B-ni yazırıq əruza. Standart vəzin ölçü qafiyyə tələbləri müəyyən kənara çıxılır. Standartdan kənara çıxılırsa bu ola bilər. Sərbəst. O səhvli şey də deyil. Bəli. A olur, da... onu cavab. Ben de A yazmışım. Səhvli şey deyilir. D, C. Görgü bütöv söz prinsipində bəzən pozula bilər. Bütöv söz prinsipi pozula bilər. Bu da əruzda bəzən ola bilər. Deyə bilərik. Və çünki bundan əvvəlki testdə var ki, əruz bəzində bəzi pozula bilər. Elə doğru cavabda o çıxırdı. Anladım, bunu dəyişib demək, müəllim. Ona görə səhv yazmışam. Düzgün cavab kimi dəyişib demək, ona görə. Soruşdum. Sonra uşaqla. Sürətiniz aşağıdır. Sürətli yazın. Evdə vaxt qoyun. Sürətli. Belə. Xəlil, yaxşı yazdın. Çox yazmışdın o birlər uşaqlara. Elə bildim baxanda. İndi cavabları yenə qrupa göndərəcəm. Mən cavabları atarca zəhmət olmasa. Mən heç bilmədim ki, nə yazdım. O Xəlilin yazdığım yoxladım. Orası normal idi. Amma o bilərini heç bilmədim ki, nə yazmışam. Göndərəm qrupa. Aydın olmayan sual olsa nömrəsini qeyd edərsiz. Səsli izah edirəm burada. Yaxşı, mənim. Oldu uşaqlar, tapşırığı qeyd edəcəm. Görüşərik gələndə. Sağ olun, hələlik. Sağ olun.